Yeni Azərbaycan Partiyasının təşəbbüsü ilə həyata keçirilən Sağlam Qarabağ layihəsi çərçivəsində Bakı şəhərindəki 23 və Kəlbəcər rayonunun 69 saylı tam orta məktəbləri arasında dostluq əlaqəsi qurulub. Gəncə şəhəri və qonşu rayonlarda məskunlaşan məcburi köçkünlər layihə çərçivəsində pulsuz tibbi müayinədən də keçiriliblər. 69 saylı tam orta məktəb Kəlbəcər rayonunun zəngin ənənəyə malik təhsil ocaqlarından biridir. Kəlbəcər işğal edildikdən sonra bu məktəb əvvəlcə fin tipli evlərdə fəaliyyət göstərib. Sonra isə məktəb üçün Gəncə şəhərində bina tikilib. Hazırda məktəbdə 239 şagird təhsil alır. Yeni Azərbaycan Partiyası Nəsimi rayon təşkilatının təşəbbüsü ilə Bakı şəhərindəki 23 saylı tam orta məktəblə Gəncə şəhərində yerləşən Kəlbəcər rayonunun 69 saylı tam orta məktəbi arasında dostluq əlaqəsi qurulub. Milli Məclisin deputatı Məlahət İbrahimqızı işğal olunmuş rayonların məktəbi ilə Bakı məktəbləri arasında əlaqələrin Yeni Azərbaycan Partiyasının təşəbbüsü ilə reallaşdırılan Salam Qarabağ layihəsi çərçivəsində qurulduğunu bildirib, layihənin əhəmiyyətini vurğulayıb. Bu layihə uzqar bölgələrdə olan, Azərbaycan ayrı-ayrı bölgələrində məskunlaşan qaçqın və məcburi köçkün bacı-qardaşlarımızın kompakt yerləşdiyi ərazilərdə sosial layihələrin həyata keçirilməsi. Bu sosial layihələrdən biri isə səhiyyə və təhsil layihəsidir. Nəsimi rayonunda olan Respublikamızın ən tanınmış məktəbləri, bölgələrdə olan qaçqın və köçkünlərin məktəbi olaraq xidmət edən məktəbləri təhsil mübadiləsi, təcrübə mübadiləsi məqsədi ilə bugün Kəlbəcər qaçqınlarının, Gəncədə yerləşən Kəlbəcər qaçqınlarının yanındayıq. Fəaliyyət planına uyğun olaraq təhsil ocaqları arasında əlaqələr mütəmadi olaraq davam edəcək, təhsil mübadiləsi aparılacaq. Bakıda təhsil alan uşaqlarımızla, bölgədə yaşayan uşaqlarımızın, şagirdlərimizin əməkdaşlığı çox vacibdir. Çünki bu şagirdlərimizi vətənpərvər ruhda böyüməyə, azərbaycanlı kimi hər birinin borcudur ki, bölgədə yaşayan şagirdlərin vəziyyətindən tanış olsunlar. Salam Qarabağ layihəsi çərçivəsində Gəncə şəhərində və ətraf rayonlarda məskunlaşan Kəlbəcərli məcburi köçkünlər pulsuz tibbi müayinədən də keçiriliblər. Məcburi köçkünlərə terapevt, nevroloq, mama-ginekoloq, kardioloq, pediatr, lor, oftalmoloq, endokrinoloq tərəfindən tibbi xidmət göstərilib. Aşkar edilən xəstəliklərə əlaqədar sakinlərin bir qrupu stasionar və ambulator müalicəyə cəlb olunub. Əhməd Qədiroğlu, Arzu Xəlilova, xəbərlər.